Hər kəsə salam. Bugünkü videomuzda bir ədəd Lenovo C505 modeli var. Platformamız LA9912P. Qeyd edim ki, mən laptopu açmamışam. Sadəcə videomuz diaqnostika məqsədlidir. Problem nədir? Laptop normal qaydada işləyir. Sadəcə sistem açılmağa başladığı anda mavi ekran xətası verir. İndi isə prosesə baxaq. Laptopa start verdim. Gördüyünüz kimi mavi ekran xətası verir və qeyd edim ki, bu proses təbii ki, sistem özünü resetə salır. Daha sonra bu formada gəlir, yəni standart Windows açılışı seçimi verir və yenidən sistemi hal-hazırda oxunur. Bəli, gördüyünüz kimi bu davamlı olaraq belədir. Reset halında davam edir. Bizim laptopumuzun mikroprosesoru AMD Y1 orta xətt 2100. Qeyd edim ki, bu modellərdə tipik olaraq bir problem var. Mikroprosesor, yəni AMD Y1 mikroprosesoru sıradan çıxır. Bu modellər qeyd edim ki, tək mikroprosesora aiddir, yəni sxemdə də az sonra sizə göstərəcəyim. Yəni, şimal-cənub körpüləri, mikroprosesorun nüvələri və ekran kartı da mikroprosesorda cəmləşdirilib. Və dediyim kimi, bu modellərdə tipik olaraq problem var ki, USB blokları, mikroprosesor daxilində olan USB blok sıradan çıxır. İndi isə biz USB blokumuzu necə yoxlayaraq onu göstərim. Qeyd edim ki, öncə anakartın sxeminə baxaq, daha sonra USB bloku necə yoxlamaq lazımdır, onu sizə izah edim. Platformamız LA9912P Revizya 1.0. Az öncə dediyim kimi, bu modellərdə mikroprosesor mərkəzdə dayanan, hansı ki, bunların daxilində həm ekran kartı, həm şimal və cənub körpüləri və mikroprosesorun nüvələri cəmləşib. Buradakı kənarda olan qurğuları isə bunlar kart reader, LVDS konnektor, HDMI konnektor, klaviatura, multikontroller, BIOS, touchpad, termal sensor və s. Yəni, burada səs kartı, yəni kənardakı qurğula və anakartdakı kontrollerlər birbaşa mikroprosesorla əlaqədərdir. Bizim USB blokumuzda gördünüz ki, mikroprosesor daxilindədir. Biz, deməli, USB bölməmizə 17-ci səhifəyə yönələk. Mənim bir videom var idi, yəqin ki, xatırlayırsınız, Samsung anakartda chipset problemidir, USB-lərdə problem var idi, təbii ki, bu qısa qapanmadan yaranmış bir problem idi. Və gördüyünüz kimi, baxın, burada data siqnallardır. Qeyd edim ki, bu siqnalların hər hansı birini, məsələn, hər hansı birini anakartda axtarış verdiyim zaman, gördüyünüz kimi, baxın, mikroprosesorumuzun bir blokunda cəmləşib. Baxın, gördüyünüz kimi, USB 2 blokları burada sıralanıb, burada isə USB 3 blokları sıralanıb. Burada da həmçinin yazıb kart reader, USB LP1, USB LP2 bu portların sayını göstərir. Yəni, buradakı USB göstərilənlər əsasən də bizim USB 2 qurğumuz və 3 qurğumuz bunlardır. Bunlar birbaşa olaraq mikroprosesorla əlaqədərdir. İndi isə biz keçək anakartımızda USB bloklarını yoxlayaq. Mən belə bir
USB qurğu düzəltmişəm. USB başlıqlı. Və hər birinə də təbii ki 4 pin olur bildiyiniz kimi USB-lərdə plus 5 volt, data minus, plus və minus. Qeyd edim ki, mən necə yoxlayacağım? Multimetr ilə ilk öncə voltajlarımızı yoxlayacaq. Daha sonra əsas önəmli siqnallardan biri datadır. Yəni data minusla plus siqnallarına baxacaq, görək burada dəyərlərimiz varmı və bunları da multimetrimizdə diod rejiminə çevirərək bunların hər ikisini yoxlayacaq. Görək bizim USB portumuz, USB blokumuz sağlamdır, yoxsa yox. Multimetrimizi hal-hazırda mən voltajı ölçəcəyim. Gördüyünüz kimi bu formada saxlamışam. Bu tellərə də ehtiyatlı olmaq lazımdır. Yəni bir-birinə də qısa qapanma yaratmasın. Mən anakarta start verirəm. Və gördüyünüz kimi bizim voltajımız tam sabit şəkildə qalır. 5 voltajımız sağlamdır. Qeyd edim ki, hal-hazırda yoxlayacağım port USB 3 portudur. İndi isə ikinci USB 3 portunu yoxlayaq. Yenidən anakarta start verdim və gördüyünüz kimi voltajımı sabit olaraq sağlam göstərir. Yəni, heç bir problem yoxdur voltajımızda. İndi isə biz data minus və plus bloklarını yoxlayaq. Görək, dəyərimiz varmı? Multimetrimizdən gördüyünüz kimi diod rejiminə alırıq. Minus bölgə qrant bölməsinə bağlanılır. Qırmızı başlığı isə ilk öncə toxundururam mən data minusa. Və gördüyünüz kimi bizim dəyərimiz var 0.438 millivolt. Daha sonra toxundururuq data plusa və burada da gördüyünüz kimi dəyərimiz normal qaydadadır. İndi isə çıxaraq ikinci portumuza qoşaq. Yenidən gördüyünüz kimi dəyərimiz var data minusda. Bu da bizim data plus. Qeydim ki, bu USB-də biraz problem var. Gördüyünüz kimi artıq bizim dəyərimiz göstərilir. Yəni, hər iki bizim blokumuz, USB portumuz sağlamdır. İndi isə digər USB 2 blokunu yoxlayaq. Hal-hazırda mən bağlamışam. Start verək anakarta. Və gördüyünüz kimi voltajımız sabit şəkildə qalır. İndi isə data minus plus bölməsini yoxlayaq. Multimetrimizdən yenidən diod rejiminə almışam. İndi isə birinci data minusu yoxlayaq. Bəli, gördüyünüz kimi dəyərimiz görsənmir 0.08. Bu təbii ki, qısa qapanmadı. Digər data plusa baxaq. Bəli, burada da artıq heç bir dəyər göstərilmir. Yəni, bizim USB 3, daha doğrusu USB 2.0 portumuz data minus plusu problemlidir. Multimetrimizdən səs rejimini alaq. Qısa qapanma yoxdur. Və gördüyünüz kimi artıq qısa qapanma göstərir. Data minusumuz qısa qapanmadadır. Diaqnostikamızı yekunlaşdırdıq və məlum oldu ki, bizim buradakı USB 2 blokumuz, USB 2 portumuzun data minus və plusunda qısa qapanma var. Yəni, qısa qapanmada olan bölmə isə data minusu idi. Və təbii ki, bu da birbaşa olaraq mikroprosesorla əlaqədərdir. Və təbii ki, burada mavi ekran xətasına nəyə görə düşür? Sistem açıldığı zaman USB portların sürücüləri, yəni driverləri sistemə yükləndiyi anda avtomatik olaraq təbii ki, qısa qapanma olduğuna görə mikroprosesorun blokunda avtomatik olaraq mavi ekran xətasına düşür.
Qeyd edim ki, bu modellərdə, videomuzun başında da qeyd etdim, bu modellərdə tipik bir problemdir. AMD Y1 prosesorları sıradan çıxır bir müddət sonra. Bəzən, əsasən burada qeyd edim ki, USB-lərdə bir qoruyucu yoxdur. Şotki diodlar anakarta baxdığım zaman lehimlənməyib. Əslində qoruyucu olsa, baxın, bu formada problem olmur. Bəzən USB flash kart xarab olur deyə taxılır. Bəzən də mikroprosesorun özündə bir problem olur qoruyucu olmadığına görə. Yəni, bu səbəbdən beləcə mikroprosesorumuzun bir blokunda, yəni USB bloku sıradan çıxır. Və bu problemin həlli nədir? Yalnız mikroprosesor dəyişilməlidir. Bunu da mən müştəriyə təklif edəcəm. Əgər müştəri razılıq verərsə, dəyişdirəcəm. Qeyd edin ki, mikroprosesorlar biraz qiyməti baha olduğuna görə və həm də model də elə də təzə, belə deyək də, tam güclü bir model deyil deyə bəzən müştəri, belə deyək, mikroprosesoru dəyişdirməyi istəmir. Videomuz bu qədər. İnşallah növbəti videomuzda görüşərik. Əgər dediyim kimi mikroprosesor dəyişilsə, videomun davamını hazırlayaram və sizinlə də paylaşarıq və son nəticəyə də baxarıq. Sağ olun, inşallah növbəti videomuzda görüşərik.